Hörmətli izləyicilər, Savalanda Can Marketin qarşısında təcili bir dənə 2 mərtəbəli şəxsi tikili evimiz satışdadır. Həyətin ümumilikdə 2.5 sotdadır. Gördüyünüz kimi keyfiyyətli, özünü tikilmiş evdir. Sənəd kupça çıxarış, paket kupça. Evində torpağın da çıxarışı, hörmətli izləyicilər. Qəşəng gözəl həyəti var. İndi evimizin içərisini sizlərə göstərəcəyik. Hal-hazırda gördüyünüz kimi bax sağ tərəfinə evi qurub rahatlıqla fırlanmaq olur. Yəni evin tikilisinə söz yox, hörmətli izləyicilər. 92.500 manata paket kupça bu evi qaçırmayın. Belə qiymətdə belə ev yoxdur. Savalanda Can Marketin yanında. Gözəl yerdə, hündür ərazidə yerləşir. Qazı, suyu, işığı, bütün kommunalları, hörmətli izləyicilər, var. Yəni həyətinə bir küçük maşın rahatlıqla daxil olur. Hətta əlavə yerlər də var gördüyünüz kimi. Arxasına can dediyim kimi keçid də evin içərisini sizə göstərəcəm. Evimiz yerdən 4 daş kürsülüdür. Hətta 2 mərtəbə. Buradan daxil olaq evimizin içərisinə. Hörmətli izləyicilər, gördüyünüz kimi evimizin birinci mərtəbəsindəyik. Birinci mərtəbəsində gördüyünüz kimi birinci mərtəbəsində ayrı-ayrıcılıqda sanitar qovşağı, qonaq otağı, mətbəx. İkinci mərtəbəsində isə 3 yataq otağı, sanitar qovşaq. Hər bir mərtəbəsində sanitar qovşağı mövcuddur. İstilik sistemi kombidir, internetinə kimi var. Sol tərəfdə yerləşir. Gördüyünüz kimi belə bir geniş, gözəl mətbəxi. Evimiz quru qoşudaşla təchiz olunub, hörmətli izləyicilər. Tam keyfiyyətli. Burada mətbəxi, burada isə yerləşir. Belə bir gözəl, geniş qonaq otağı gördüyünüz kimi. Bircə bu evə aboya ehtiyacı var, başqa heç bir şey. Alan adam inşallah zövqə uyğun aboy vurar. Başqa heç nə, tərtəmiz divardır, bir dənə aboya ehtiyacı var. Gördüyünüz kimi burada ayrı-ayrıcılığında sanitar qovşaq. Burada isə hamamı. Geniş, gözəl, gördüyünüz kimi hər biri. Keçid də ikinci mərtəbəsində olan otaqları sizlərə göstərim. Buradan qalxdıqda ikinci mərtəbəsinə gördüyünüz kimi 3 yataq otağı, sanitar qovşaq. Sağ tərəfdə birinci yataq otağı. Hər bir yataq otaqları genişdir, gözəldir. Deməli, burada ikinci yataq otağı. Gördüyünüz kimi. Burada isə üçüncü yataq otağıdır. Hər biri geniş, gözəl yataq otaqlarıdır. Burada sanitar qovşaq. Buranı yəni işlətmirlər. Yəni aksesuarlarını qoysaz, yəni gördüyünüz kimi tam hazırdır. Qiymət, hörmətli izləyicilər, 92.500 manata. Bu ev kimə maraqlıdırsa, əlaqə nömrələrimiz səhifədə qeyd olunub. Keçid edib baxa bilərsiniz.